deməli xahiş edəcəyik dostumuzdan bunu göstərsin. Evdə Şahin bəy həbs edildikdən sonra diqqətlə baxın tərəzidir. Həbs edildikdən sonra dostlar. Demək 2 gün sonra bu evə istintaq hərəkəti aparılması üçün polisin müşahidəti ilə Şahin Əziyev gətirilibdi və indi güya indi ifadənin yerində yoxlanması və s. Evə əvvəlcədən qoyduqları tərəzini elə evdə də qoyub gediblər. Müdafiə xətti təşkilatının həm təsisçiləri, hüquq müdafiəçiləri Rüfət Səfərov və Zaur Əkbər bir müddət əvvəl narkotik vasitələrin satışında ittiham olunaraq həbs edilən Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gəncə şöbəsinin fəalı Şahin Hacıyevin evində olublar. Hüquq müdafiəçiləri fəalın evini ictimaiyyətə təqdim edərək bildiriblər ki, onun həm sosial şəbəkələrdə bəzən yol verdiyi sərt tənqidlər, həm də yaşadığı evin şəraiti Şahin Hacıyevin şərlənməsi fikrini gücləndirir. Əziz kanal 13 izləyiciləri, sizi Gəncə şəhərindən salamlayırıq. Müdafiə Xətti İnsanları Təşkilatının həm təsisçiləri olaraq Zaur Əkbər və mən Rüfət Səfərov. Hazırki ev, deməli, Azərbaycan vətəndaşı, Gəncə şəhər sakini Şahin Hacıyevin yaşadığı evdir. Kimdir Şahin Hacıyev? Onun barəsində məlumat verim. Demək, müxalif fəaldır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gəncə şəhər təşkilatının aktivistlərindən sayılır. Sosial şəbəkələrdə, ayrı-ayrı platformalarda yaydığı tənqidi rəylərə görə dəfələrlə hüquq mühafizə orqanlarının qurama motivlərlə təqiblərinə məruz qalıbdır, inzibati qaydada həbs edilibdir, xəbərdarlıqlar edilibdir ki, əgər sərt tənqidlərə son qoyulmazsa, daha da ağır, yəni cinayət məsuliyyəti başlanacaqdır və həqiqətən də rəsmi dairələrin verdiyi həmin o söz bugün reallaşıb. Dostlar, baxın bu evin şəraitinə. İnsan belə deyək də, belə bir ağır, təmirsiz şəraitdə yaşayıbdır. Eyni zamanda Şahin bəy maddi durumu da son dərəcə aznazaqlıdır. Hazırki video vasitəsilə sizə çatdıracaq. 10 gün bundan qabaq təxminən Daxilişlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin xüsusi əməliyyat qrupu bu evdə demək əməliyyat keçirib, evə basqın edib. Şahin Hacıyevi və digər cəhbətçi Bəxtiyar Yusubovu qandallayıbdır və buranı onların təbirincə söyləsək, bax bu imkansız şəraitsiz evi narkotik xanaya çevirdikləri barədə iddiam irəli sürüblər. Zorakılıq olubdur, kobuz surətdə. Bəxtiyar Yusubov bir neçə dəqiqə saxlandıqdan sonra sərbəst buraxılıb və onun nəzərinə çatdırılıbdır ki, əgər bu barədə hər hansı məlumat verilsə, istimailəşsə, haqqında ertəsi gün inzibati qaydada həbs ediləcək. Şahin Hacıyev isə qeyri-müəyyən istiqamətdə aparılıbdır. Biz Müdafiə Xətti İnsan Hüquqları Təşkilatı olaraq, təbii bununla bağlı narazılığımızı ifadə elədik. Sosial şəbəkələrdə post paylaşdıqdan sonra Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin kütləvi informasiya vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi hörmətli Erşad Hacıyev bəndənizlə əlaqə saxladı və məni əmin etməyə çalışdı ki, Erşad müəllim, həqiqətən də bu evdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı ictimai təhlükəli əməllər olub. Güya Şahin Hacıyev narkobaron uyumuş və s. Və eyni zamanda Erşad müəllim göstərdi ki, yaxın günlərdə müdafiə xətti istintaq mafiyaları ilə tanış olacaqdır. Şübhəsiz ki, biz hüquq müdafiəçilərinə Azərbaycanın hüquq gerçəkliyi aydındır. Biz bilirik ki, növbətçi ittiham olaraq müxalif fəalların, ictimai siyasi aktivistlərin, narkotik maddələrin qanunsuz dövriyyəsi ilə əlaqədar saxlanması iş deyil. Əgər təxirə salınmaz surətdə siyasi göstəriş verilirsə, ən asan və dırnaqarası optimal variant əməliyyatçılar üçün fəalın müxalifətçinin cibininə və yaxud yaşadığı evə, avtomobilinə və s. narkotik maddəni yükləməkdir. Amma dostlar, Şahin Hacıyev təsəvvür edin ki, o hətta maddi cəhətdən ağır yaşayıbdır ki, evinin xalçasını, cəbəsini ərzaq və ərzaq məhsulları almaqdan ötürü satıbmış. Siz təsəvvür edin ki, bax, belə bir imkansız, şəraitsiz bir evdə yaşayan Şahin Hacıyev, evdəki olan iki cəbədən, deməli, ikisini də satıbdır və qonşulardan biri, hətta təsəvvür edin ki, bizə söylüyor ki, Şahin bəy həbs olunanda
ikinci xalçası satıldı və onun pulunu Şahin bəyə çatdırmaq mümkün olmadı. Vallahi o Şahin'i dedi, apardılar dediler. Mən çox pis oldum, çox təsirləndim. Çünki o uşaq malımın bir fağır uşaq almışdılar onu. O uşaq sigaret də çəkmirdi, baş qaldırıb üzə baxmırdı. Elə kimsəsizliyindən indi hər nəsə bilmərəm, bəlkə nəsəbsə ağzından buraxıb. Amma ona layiq uşaq döyüldü. Vallahi onu elə. Bu evin beşini satıb özünə çörək pul eləyirdi, tanav tanav ki. Anamın pensiyası var idi, indi heç nə yoxdur. Onunla o. Səhvsiz bir uşaq tanımışıq onu. Şahini mən də tanıyıram, Hüseynəb Şahini. Bir yaxşı müəllim kimi, bir tərbiyəli adam kimi. Çox sakit, mağmın, sigaret çəkməyən, yeməyinə, içməyinə diqqət eləyən insan. Heç biz eşidəndə şoka düşdük ki, o insan heç vaxt elə şey eləməz. Veşini satırdı həmişə, çörək pulu qazanırdı, evinin xaladinikiydi, xalçasıydı, simavarıydı, qonya qonşuya satıb özünə çörək pulu çardırdı. Anasının pensiyasından dolanırdı, anası rəhmətə gedəndən sonra da başladı elə başqa heç bir səhv cəhətini görməmişik, çox sakit. Razıyıq biz elə qonşumayan aslında, çox razıyıq o Şahinlə. Mən Mərfəti Qanacaqlı şahmat müəllimi kimi tanıyıram. Çox yaxşıyım. O pis işlərdən uzaq, Mərfəti, ağıllı bir qonşu kimi tanıyırıq biz onu. Belə işlərdən çox kənara tanıyırıq. Baxın da, belə bir ağır sosial maddi durumda yaşayan insan, eyni zamanda ziyalı şahmat müəllimi olaraq neçə-neçə gəncin formalaşmasında əmək verən bir insanı Azərbaycan Böyük Mühafizə Orqanları narkobalan çıxarır. Və sizə bir məsələni də göstərim ki, Azərbaycan Hüquq Mühafizə Orqanları, xüsusilə də polisin burada yarıtmazlığı o həddədir ki, biz indi deməli xahiş edəcək dostumuzdan bunu göstərsin. Evdə Şahin bəy həbs edildikdən sonra diqqətlə baxın, tərəzidir. Həbs edildikdən sonra, dostlar, demək, 2 gün sonra bu evə istintaq hərəkətə aparılması üçün polisin müşahidəti ilə Şahin Əziyev gətirilibdir və indi güya indi ifadənin yerində yoxlanması və s. Evə əvvəlcədən qoyduqları tərəzini elə evdə də qoyub gediblər. Belə bir mühit, belə bir təsəvvür yaradıblar ki, biz həqiqətən də Şahin Əziyev burada narkotik maddələrin satışı ilə məşğul imiş. Belə tərəzini də buraya qoyubdu. İndi bunun zavu iki belə deyək də məqsədi ola bilər də, ya yadlardan çıxıbdı. Əslində bunları gözləyirəm, çünki o qədər qanunsuz, vicdansız, ədalətsiz bir göstəriş yerinə yetirirlər ki, elə alabaşına, külbaşına, başdan soğudu istintaq hərəkətindən aparıb, tərəzini də yaddan çıxarıb gediblər. Ya da ki, məqsəd yönlü sürətdə bu tərəzini bura qoyublar ki, məsəl üçün, sən və mən bu evə buyurduqda bilirlər ki, çünki o sonradan bura təşrif buyuran olacaq da, evdə bu tərəzini görüb də ilk halına nə gəlsin, aha, əgər bu adam narkotik maddənin qanunsuz dövrəsində təqsirləndirilirsə, deməli elə bu tərəzi də təbii ki, ondan ötürü istifadə olunurdu. Məxləs. Müdafiə xətti insan haqları təşkilatı olaraq Gəncə şəhərinə gəlməyimizin əsas məqsədi budur ki, bəli, Şahin Hacıyevin müdafiə işində yaxından iştirak edək, onun hələ də bu günə qədər vəkillə təmin olmaması problemini aradan qaldıraq. Eyni zamanda bildirək ki, Şahin Hacıyev bu müddətdə ailə üzvləri ilə, ümumiyyətlə, tək yaşayırdı daha doğrusu Şahin Hacıyev, yaxınları ilə görüş imkanı belə deyək də, baş tutmuyubdu. Olsun ki, ilkin istintaq prosesləri, hərəkətləri dövlət tərəfindən belə deyək də, istintaq tərəfindən təyin olunmuş vəkil vasitəsilə aparılıb. Təbii o vəkilin də hansı keyfiyyətdə və dərəcədə hüquqi yardım göstərməsi artıq bizdən ötürü təbii ki, sir deyil. Hər nə qədər çətin olsa da, ümid verici daha doğrusu olmasa da, biz hüquq mühafizə orqanlarının, ümumiyyətlə, Daxili İşlər Nazirliyinə müraciət edirik ki, əgər Şahin Hacıyevin əməlində hər hansı bir ictimai təhlükəli əməl varsa, cinayət təqibi də ona uyğun sürətdə aparılsın. Etiraf edək ki, zav,
Həqiqətən də Şahin Hacıyev sosial şəbəkələr üzərindən bəzən sərt, hətta aşağılayıcı, bəlkə də təhqiramiz ifadələr işlədirdi hökumətin, şəxsən dövlət başçısının barəsində. Biz özümüz də dəfələrlə bu barədə xəbərdarlıq eləmişik ki, bu kimi paylaşımlardan yayınsın. Yaxşı, əgər burada təhdid və böhtan varsa Cinayət Məcəlləsinin 147 və 108-ci maddəsinə uyğun olaraq cinayət təqibi mümkündür. Və yaxud da dövlət başçısının şərəf və ləyaqətini alçaltma varsa Cinayət Məcəlləsinin 323-cü maddəsinə uyğun olaraq cinayət təqibi kesmək olar. Amma daha belə bir şəraitdə yaşayan, baxın da dostlar da, belə bir şəraitdə yaşayan insan evində əşyaları, xalçaları, və digər nə bilim, tutalım ki, əşyaları satan və ərzək məhsulları almağa çalışan insan narkotik maddələrin qanunsuz dövriyyəsində təqsirləndirilirsə, bunun adı həm təkcə qanunsuzluq deyil, təkcə hüquqsuzluq deyil. Zavucan etiraf edək ki, bu həm də ümumiyyətlə, mənəviyyatla qərar yasalmadır. Mən Fətəcə onu da qeyd edirəm ki, biz həm də dəyərli izləyicilər bura gələndə onun yaxınları ilə, tanışlarının bir neçəsi ilə söhbət apardıq. Baxmayaraq ki, biz Şahin Hacıyev ilə iki dəfə görüşmüşük, məclislərdə olmuşuq, yerli təbiyyətə problemlərlə, ümumiyyətlə, ictimai fəalların problemlərini gündəmə gətirmişik, müzakirə etmişik. Deməli, biz özümüz də görmüşük ki, ümumiyyətlə, Şahin Hacıyev idarəsindən çox ciddi fikir verən adamdır. Məsələn, duzdan çox istifadəni nəyin çözünü, hətta əsatmaq dostlara məsləhət bilmir. Ümumiyyətlə, bu turşu və turşu məhsullarından istifadəyə az üstünlük verir, şəkərə az üstünlük verir. Çox nadir hallarda işçi ki, çox nadir hallarda özlər çox az işçi. Yəni, demək istəyirsən ki, sağlamının qeydində qalan bir insan. Sağlamının qeydində qalan bir insan və xüsusilə də şahmat müəllimi olan, bax, burada nailiyyət də var, bu sahədə. Elə bir adamın narkotik istifadəçisi olması şəxsən bizdə çox ciddi şübhələr yaradır. Hətta o narkotik istifadəçisi olan insanın ən azından bir üzündə, gözünün altında sifətini müəyyən mənada cizgilər olur. Onu seçə bilirsin, seçə bilirsin. Bunlar da görmək, əksinə Şahin bəy həm də idmana meyilli insan idi. Daha kümrah danışıqında, ifadələrində biraz sərt olsa da, təbii ki, biz onları rüfət qeydələrini çağırmışıq ki, biraz bunları azalsın. Amma biz bir daha fəqiq insan hayfaları təşkilatı olaraq düşünürük ki, Şahin Hacıyev məhz narkotik zınarası deyək ki, aldı etsir, istifadəlik olduğuna görə də daha çox siyasi mənsubiyyətlə, siyasi fəaliyyətlə ifadə azadlığına görə həbs olunub, quruma ittihamlanır. Belə, yəni dostlar, təbii imkanlarımız, qabiliyyətimiz, resurslarımız səviyyəsində Müdafiə Xəttinin İnsan Hüquqları Təşkilatı olaraq Azərbaycan coğrafiyasında mərkəz və regiondan fərqli olmayaraq baş verən bu və ya digər insan hüquq və pozuntular, hüquq azadlıqlarının pozuntusuna laqeyd qalmırıq. Təbii ki, tam şəkildə əhatə edə bilməsək də, amma aşkar və qaba qanun pozuntuları ilə müşahidə olunan cinayət işlərini diqqətdə saxlayırıq, hansı ki, onlardan biri də Şahin Hacıyevdir. Əvvəldən zavr, bu evdə mən özüm bir dəfə olmuşdum. Mən olmuşam. Sən də olmuşsan. Bərabər gəlmişdik, qeyd edək ki, Tovuz rayonu, deməli, Dondar Qustu kənd sakini Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovun məhkəmə istintaqını biz monitorik edirdik. Gəncədə yerli fəalların dəvətini qəbullədik, sadəcə burada əyləşdik. Həmin dövrdən Şahin bəyi biz tanıyırıq və belə bir insanın belə ağır, xüsusil ağır maddə üzrə, iddiam üzrə təqsirləndirilməsi sadəcə olaraq bizdə həm narahatçılıq doğurur, eyni zamanda bizi sövq edir ki, Şahin Hacıyevin müdafiə işini imkanlarımız və resurslarımız həddində təşkil edək.